Hörmətli Qusar sakinləri, hörmətli rayonumuzun sakinləri, bizim ilk öncə mən bura möhtərəm cənab prezident tərəfindən təyin olunanda bu parkda çox gəzmişəm, bu gün də gəzdirəm. Gördüm burada sakinlərimiz yoxdur. Nə uşaqlarımız var, nə sakinimiz var. Düşündüm burada bir skate park açdım. Gördüm orada reaksiya olmadı. Sonra çayxana görəndə hirsləndim. Yenə kişilər yığışıb, siqaretdən çəkirlər, nə bilim, nə edirlər. Və onu da dağıtdıq, tez bağlatdırdım buranı. Sonra sağ olsun Samir müəllim gəldi. Niyə danışıram bunu? Çox xahiş edirəm, gəlin hamımız bir yerdə parkı bərpa eləyək. Axşamlar burada, siz gəzmirsinizsə də mən gəzirəm. Axşamlar burada uşağı qınamayın ha. O gün bir dostumuzla yol gedirəm, uşaq hansısa bir şeyi aşır, nədir, divarı. Qışqırır ki, nə varsan, ay uşaq, nə edirsən? Deyirəm, dəmir, və uşaq neynəsin? Ora getmə, bura getmə, telefon oynama, futbol oynama, voleybol oynama, nə bilim, neynəmə. Uşaq zabor üstündən tullanar da, burada nə var ki? Ona görə xahiş edirəm, hamınızdan bura gəlin.